Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Seymur Talıbov hüquq üzrə fəlsəfə doktoru, dosentdir. Bir alim kimi onun elmi fəaliyyətini araşdırdım. Şokdayam. Bu adam 2012-ci ildə Naxçıvan Dövlət Universitetində Beynəlxalq Hüquq İxtisası üzrə qiyabi doktorantura təhsil alıb. 2013-cü ildə elmi işini müdafiəyə təqdim edib. Global Net Kült Aza istinadla xəbər verir ki, bu fikirləri tarixçi alim Zaur Əliyev deyib. 2012-2013-cü illər arası 14 məqaləsi çap edilib. İlə 7 məqalə yazıb və hamısı da çox nüfuzlu jurnallarda dərc edilib. Halbuki o jurnallarda məqalə çap etmək üçün alim 6 ay gözləməlidir. Amma bu alim qısa zamana ardıcıl məqalələr dərc edib. Azərbaycan elmində şok inqilab edən Seymur Talıbov cəmi il yarım ərzində işini bitirib, müzakirədən keçirib və müdafiə edib. Halbuki müzakirə, seminar və müdafiə üçün ən azı 6 ay vaxt lazımdır.